Bələr, siz də baxın. Smart Cruise Control-dur bu. Adaptiv də, yəni qabaqdakına uyğun hərəkət edir, özü sükanı döndərir müəyyən bucaqlara qədər. Yəni qabaqdakı sərt dönməsə, onu izləyir, özü sükanı döndərir, özü qazı basır, özü tormuzu basır. Sürət limitində seçə bilirsiniz. Qabaqdakı avtoşlar eləsə, avtoşluq eləsə, onu təqib eləməsin, radara düşməyəsiniz. Baxın, görün. Necə bir şeydir. Потому что мы теряем переднюю машину и система больше не работает. Сейчас просто нажимаем. Deyə siz özün niyə sürmürsən? Mən sürmüşəm artıq. Videoda çəkmişəm.